məlum olduğu kimi Müdafiə Nazirliyinin Məzun İstismar İdarəsinin sabiq rəisi Polkovnik Elmar Məmmədov həbs edilib. Bu barədə kütləvi informasiya vasitələrinin sorğusuna cavab olaraq Hərbi Prokurorun Böyük Köməkçisi Hərbi Prokurorluğun Mətbuat Xidmətinin rəhbəri Baş Ədliyyə Müşaviri Firat Əliyev deyib. Qeyd edək ki, müvafiq əməllərin törətməsinə əsaslı şübhələr olan Müdafiə Nazirliyinin Məzun İstismar İdarəsinin sabiq rəisi Polkovnik Məmmədov Elmar Heybətqulu oğluna Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 179.4-cü, 311.3.1-ci, 341.2.3-cü və digər maddələri ilə ittiham elan edir. Azərbaycan Respublikası Hərbi Prokurorluğunun təqdimatına əsasən Bakı Hərbi Məhkəməsinin qərarı ilə onun barəsində həbs qəti imkan tədbiri seçilir. Mövzu ilə bağlı fikrini bildirən hərbi ekspert Üzeyir Cəfərov Bakı Xəbərə açıqlamasında bildirib ki, Müdafiə Nazirliyi və bəzi qurumlarda müəyyən işlərin görülməsinə ehtiyac var. Konkret şəxslər var ki, zamanında əsgər payına göz dikib. Orduda mənzil tikintisi, cari təmir, qida və digər məsələlərlə bağlı qanun pozuntusu edən şəxslərin, necə deyərlər, əli kəsilməlidir. Ordu xeyriyyə müəssisəsi deyil ki, kim nə istəyir, oradan götürsün. Bu kimi faktlar dəfələrlə qeydə alınır, hətta ictimaiyyətə də açılanır. Bu səbəbdən də hesab edirəm ki, qanun pozuntusuna yol verən istənilən şəxs qanunvericiliyin tələbinə uyğun şəkildə cəzalandırılmalıdır. Üzeyir Cəfərov hesab edir ki, təqsirləndirilən Elmar Məmmədov olsa da bu işin arxasında başqa şəxslər də var. İşlərə cavabdehlik daşıyan göstəriş verən aidiyyatı şəxslər də məsuliyyətə cəlb olunmalıdır. Təəssüf ki, bəzi şəxslər orduya bir qazanc mənbəyi kimi baxır. Onları Azərbaycan ordusu, hərbiçilərimiz maraqlandırmır. Bu tip şəxslərin ordudan uzaqlaşdırılması zərurətdir.